Salam dəyərli izləyicilər. Zəhmət olmasa videonu bəyənib fikirlərinizi yazın. Rəylərdə Xankəndi Azərbaycandır yazaq. Aşotyandan yalvarış. Rusiyalı həmkarlar, Dağlıq Qarabağ problemini kənara qoymayın. Hörmətli Rusiyalı həmkarlar, Dağlıq Qarabağ problemini bir kənara qoymayın. Musavatkom erməni mediasına istinadən xəbər verir ki, bu fikri Ermənistan Respublika Partiyasının sədri müavini Armen Aşotyan dekabrın 28-də keçirdiyi mətbuat konfransında deyib. Ola bilsin ki, bu problem Rusiyanın qlobal dünyada rolu ilə bağlı yeni nağıllarınızı təbliğ etməyə mani olur. Amma bu problemi gözdən qaçırmayın, o mövcuddur. Rusiya Federasiyası üçün həyati önəm kəsb edən bu regiondakı real vəziyyəti nəzərə almadan yeni hekayələr yaratmayın deyə Aşotyan bildirib. Erməni siyasətçinin fikrincə, Ukraynadakı müharibə səbəbindən maraqlı geosiyasi paradoks yaranıb. Uzaq hüdudlarda Rusiyanın nüfuzu artsa da, Mərkəzi Asiyada və Cənubi Qafqazda fəlakətli şəkildə aşağı düşüb deyə o qeyd edib. Xatırladaq ki, Armen Aşotyan Ermənistanda revanşist siyasi qüvvəni təmsil edir. Azərbaycan Fransaya nota verdi. Fransanın Azərbaycandakı fövqəladə və səlahiyyətli səfiri Anne Boyon Xarici İşlər Nazirliyinə çağırılıb və Fransanın Avropa və Xarici İşlər Nazirliyinə ünvanlanmış etiraz notası qarşı tərəfə təqdim olunub. Bu barədə Azərbaycan Xarici İşlər Nazirliyindən bildirilib. Qeyd olunub ki, görüş zamanı Fransa hökumətinin zəruri cavab reaksiyasının olmaması fonunda Fransanın müxtəlif siyasi qüvvələri tərəfindən Azərbaycana qarşı açıq böhtan və qərəz əsasında qurulmuş kampaniyanın genişlənərək davam etməsindən dərin narahatlıq ifadə olunub və məktubda əks olunmuş iddialar qətiyyətlə rədd edilib. Bu çərçivədə bir neçə gün əvvəl Fransa parlamentində təmsil olunan siyasi qüvvələrin rəhbərləri adından Fransa prezidentinə ünvanlanmış məktubda Azərbaycana qarşı əsassız ittihamlar səsləndirilməsinin, ölkəmizin suverenliyi və ərazi bütövlüyünə qəsd mahiyyətində addımlar atılmasına çağırış edilməsinin qəbul edilməz olduğu bildirilib. Sözü gedən məktubun Fransa parlamentinin hər iki palatasının Azərbaycana qarşı əsassız ittihamlarla dolu qətnamələrinin qəbul edilməsinin də daxil olduğu, məqsədyönlü və sistemli şəkildə həyata keçirilən silsilə xarakterli anti-Azərbaycan tədbirləri və bəyanatlarının davamı olduğu vurğulanıb. Azərbaycan tərəfi Fransa hökuməti tərəfindən Azərbaycana qarşı aparılan kampaniyanın dərhal dayandırılması məqsədi ilə müvafiq tədbirlərin görülməsinin zəruri olduğunu diqqətə çatdırıb. Xankəndi erməniləri xəstə adı ilə aradan çıxırlar. Vardanyan rejimindən xilas yolu. Elə yazını yazmağa başlamışdım ki, erməni telegram kanalları Qarabağdan ağır vəziyyətdə olan daha bir xəstənin 4 aylıq uşağın Beynəlxalq Qızıl Xaç Komitəsinin nümayəndələri tərəfindən İrəvana aparıldığı barədə xəbər yaydılar. Rəsmi məlumat Qırmızı Xaçqın Ermənistan təmsilçisi Zara Amatuni tərəfindən açıqlanıb. Bu artıq neçənci xəstədir və ya xəstədir? Sayını itirmişik artıq. Son iki həftədə davamlı şəkildə Xankəndidən İrəvana xəstələr daşınır ki, bu da şübhə və haqlı sual yaradır. Nə oldu Qarabağdakı ermənilər kütləvi şəkildə azarladı? Ekofəallarımızın dinc aksiyaya başladığı tarixdən 12 dekabrdan bəri İrəvan tərəfə daşınan xəstələr qədər bəlkə heç son 2 ildə xəstə aparılmayıb. Uşağın ağır xəstə olduğunu əsas gətirib. Ailələr aradan çıxır yoxsa bunlara nə oldu belə? Bəlkə də Qarabağ erməniləri separatçı terrorçu rejimin caynağından xilas olmağın yolunu xəstələnməkdə görürlər. Ayrı əlac yoxdur. Anlayırlar ki, Azərbaycanla döyüşməkdə qərarlı olduğunu iddia edən Ruben son nəticədə aradan çıxacaq, qırılan, məhv olan, yenə də buradakı bədbəxt ermənilər olacaq. Düzdür, Azərbaycanlıların etiraz aksiyasının başlandığı ilk günlərdə Ruben Vardanyan təcili yardım maşınlarının Xankəndidən buraxılmayacağını da anons etmişdi. Azərbaycan tərəf rəsmən Qarabağ ermənilərinə humanitar yardım etməyə hazır olduğunu, etirazçılarımız isə mülki sakinlərin gediş-gəlişinə hər hansı problem yaratmayacağını elan edəndən və hətta prezident köməkçisi səviyyəsində Laçın yolunu Rusiya hərbiçiləri bağlayıb bəyanatı səsləndikdən sonra avanturist Vardanyan belə bir iddia irəli sürmüşdü ki, güya o xəstələrin aparılmasına etiraz etmir, amma etirazçılar buna imkan verməyəcəklər. Yəni həyasızlıq sərhədsizdir. Diqqət edin, elə erməni mediası rəsmilərə istinadən xəbər yayır ki, Beynəlxalq Qızıl Xaç Komitəsinin daha 3 avtomobili Laçın yolundan maneəsiz şəkildə hərəkət edib. Güya avtomobillərdən birində Ermənistana təxliyə edilən 3 nəfər erməni milliyyətli ağır xəstə olub. Ardınca isə iddia olunur ki, 12 dekabrdan azərbaycanlılar Laçın yolunu bağlayıblar və avtomobilləri buraxmırlar. Abırsızlıq başqa necə olur ki? Xankəndi istiqamətinə humanitar yardım daşıyan Rusiya yük maşınlarının sayı hesabı yoxdur artıq. Qırmızı xaçın yük maşınlarından da istifadə olunur. Eyni zamanda İrəvan istiqamətinə də getmək istəyənlər üçün heç bir problem yoxdur. Özləri də vaxtaşırı bu haqda məlumat yayırlar,
Amma son sözləri bu olur ki, Azərbaycanlılar yolu bağlayıb. Vardanyanın iddialarına Rusiya tərəfinin də züy tutması işləri biraz da qəlizləşdirir. Həmçinin erməni separatçılara stimul verir. Ötən gün Rusiya Müdafiə Nazirliyi yenə də məlumat açıqlayıb ki, Azərbaycan və Ermənistan tərəflə Laçın yolunun açılması istiqamətində danışıqları davam etdirirlər. Yolu bağlayan magistrala hərbi texnika yük maşınları, daş maniyələr düzən, hətta tikanlı məftillər çəkən özləri yolun açılması üçün Azərbaycan tərəflə danışıq aparırmışlar, güya hələ Ermənistanı da qoşurlar. Azərbaycanın içərisində baş verənlərlə bağlı Ermənistanla niyə danışılsın ki? Başdan ayağa absurd yalan. Dinc aksiyanın ilk günündən Rusiya sülh məramlılarının komandan Andrey Valkovla görüş tələb edən, həmçinin Azərbaycanlı mütəxəssislərin canyataq və gülyataq mədənlərində monitorinq aparılmasına şərait yaradılması, ermənilərin Azərbaycan torpaqlarında ekoloji terrora son qoymalarını tələb edən, həmçinin Ermənistanla sərhəddə Laçın istiqamətində cinayətkarların, terrorçuların sərbəst giriş çıxışının əngəllənməsi üçün sərhəd postunun, təhlükəli yüklərin, silah-sursat, mina daşınmasının qarşısını almaq məqsədi ilə gömrük nəzarəti məntəqəsinin yaradılmasını tələb edən azərbaycanlılar bəlkə haqsızdır. Rusiya rəhbərliyinin ölkənin gerbindəki qartal sayağı ikibaşlı siyasəti katalizator rolunu oynayır bu məsələlərdə. Rusiya Xarici İşlər Nazirinin müavini Mikhail Galuzin bildirib ki, Laçın yolu ətrafında baş verən bu kimi hadisələr sülh müqaviləsi də daxil olmaqla ümumi müzakirə mühitini çətinləşdirir. Deyir ki, Rusiya tərəfi vəziyyətin yerində nizamlanması üçün ciddi səylər göstərir. Stat, Ermənistan-Azərbaycan münasibətlərinin normallaşmasını və bütün istiqamətlərdə birgə işin tezliklə bərpasını gözləyirik. Qaluzin əlavə edib ki, bu halda sənədin təsdiq olunma tarixi o qədər də vacib deyil. Əsas odur ki, Bakı və İrəvan regionda sabit və ədalətli sülhə təminat verəcək qarşılıqlı məqbul həllə nail ola bilsin. Yəni, göründüyü kimi 10 noyabr 2020-ci il üç tərəfli anlaşmasının azı iki bəndinə əməl olunmaması, silahlı dəstələrin, terrorçuların Qarabağdan çıxarılması qalır, bir tərəfdə Qaluzin folklor nümunələrinə keçid edir. İrəvana mühüm səfərlər. Məqsəd Rusiyadır. Bu il ərzində Fransa prezidenti Emmanuel Macron, ABŞ Nümayəndələr Palatasının sədri Nancy Pelosi, ABŞ Mərkəzi Kəşfiyyat İdarəsinin rəhbəri William Böyüs və Böyük Britaniyanın Mİ-6 Kəşfiyyat Xidmətinin başçısı Richard Moore İrəvana gedib, bu ölkənin baş naziri Nikol Paşinyanla qapalı müzakirələr aparıblar. Axar az xəbər verir ki, bu sözləri politoloq Elxan Şahinoğlu bildirib. O qeyd edib ki, sözü gedən səfərlərin əsas məqsədi İrəvanı Moskvadan uzaq salmaqdır. Bu səfərləri birləşdirən əsas amil Ermənistan hakimiyyətini Rusiyadan uzaqlaşmağa inandırmaq idi. Paşinyan və onun hökumət üzvləri Rusiyadan narazıdırlar. Düşünürlər ki, Azərbaycan Kremlin susqunluğundan istifadə edərək bölgədə mövqeylərini gücləndirir. Ermənistan Təhlükəsizlik Şurasının katibi Armin Qriqoryanın səsküyü, Yaradan Rusiya bizə təzyiq edir açıqlaması ilə ərzində qərb ölkələrindən İrəvana edilən səfərlərin və müzakirələrin məntiqi nəticəsidir. Paşinyanın Rusiyadan tamamən imtina etməsi üçün qərbin Ermənistana təhlükəsizlik təminatı verməsi gərəkdir. Pelosi, Böris, Macron və Mur Paşinyana müxtəlif vədlər verə bilərdilər, ancaq Ermənistanı və Qarabağ separatçılarını Azərbaycandan qoruya biləcək imkanları və istəkləri yoxdur.